Bəli, gəldik tennis mövzusunun ən gözəl yerinə, yəni tennis mövzusu suallarını həll edərkən onun strategiyasını necə eləyək, strateji həll üsulları nələrdir? Əvvəlki dərsimizdə də söz verdiyim kimi bu dərsdə sizə onları öyrədəcəm. Bu gün 10 strategiyadan danışacağıq. Ən birinci nə edirik? Gördük, tennis sualı var qarşımızda. Dot. Düşünmürük, oxumuruq, tərcümə etmirik. Və sualı necə tapırıq? Sual kökünə baxırıq və biz burada ipuclarını axtarırıq. Baxın, mən bu sualın kökünə baxdım. Ən birinci burada Egon'u gördüm. Ego nəyi bildirir? Pastı. Akadiyansları gördüm. Akadlar keçmişdə mövcud olan bir xalqdır. Şumer ölkələri keçmişdə mövcud olan, Şumer şəhərləri keçmişdə mövcud olan ve hal-hazırda günümüzdə olmayan şəhərlərdir. Deməli, buradakı boşluqların hər ikisində biz past qoyacağıq. Yəni variantlarda past bir ifadə axtaracağıq. İndi isə gəlin variantları olan bir suala baxaq. Dediyim kimi ilk baxırıq, düşünmürük, oxumuruq, tərcümə eləmirik. İpucu axtarırıq. Ama burada tapdı 19-cu əsr və yanında now ifadəsi indi. Bu bizi aparır keçmişə. Deməli birinci cümləmizdə keçmiş axtaracağıq. Birinci boşluğumuzda, ikincidə isə now indi deməkdir. Present zaman axtaracağıq. Baxaq indi birinci tərəfdə past olmayanları silək. Present, bu isə past. Past olmayan var. Has silindi, will gələcəkdi, getdi. İkinci tərəfdə isə present olmayanları silək. İkinci tərəfdə present olmayanlar D variantı da belə getdi. Would isə if clause-larda, wish clause-larda, non clause-larda görəcəyimiz bir ifadədir. Tense suallarında bu ifadə bizim qarşımıza çıxmayacaq. Əgər variantda varsa, o variantı elə ilk olaraq silə bilərik. Çünki bir cümlə if yoxdursa, orada would da yoxdur. E variantı da belə getdi. Qaldı cavabımız A. Yəni birinci reached past və is going now-ya görə indiki zaman veririk. Gəlin tərcümə eləyək görək. Düzmü seçdik. Although alcohol consumption per capita reached a peak in United States during the first decades of the 19th century, now it is going down in all age groups. Baxmayaraq ki, 19-cu yüzyılın ilk 10 ilin ərzində, baxın keçmiş zamanın during və time bildirən, keçmiş zaman bildirən ifadə var idisə, biz keçmiş zamanı seçirdik. Aha. United States-də, Amerika Birləşmiş Ştatlarında adam başına olan içki səviyyəsi pik həddə çatmışdı. İndi isə bütün yaş qruplarında bunda azalma gedir, azalma müşahidə olunur. Belə bir suala baxsaq, oxumuruq, tərcümə etmirik, düşünmürük və ipucu tapırıq. Aha, tapdıq currently. Currently nə, hansı zaman bildirirdi? İndiki zaman, now ifadəsinə bərabər olan hal-hazırda bu günlərdə sözü idi. Ona görə indiki zaman olmayan cavabları çıxırıq. Will çıxdı burada. Stud keçmiş zamanda və digərləri qalır. İkinci tərəf. İkinci tərəfdə by gördük və gələcək zaman ifadəsi. By plus gələcək zaman ifadəsi demişdim, hansı zaman göstəricisidir? Ya future perfect olacaqdı ya da onun aynıcil versiyası olan future perfect continuous. Yəni will have verb 3 və yaxud da will have been verb ing axtarırıq. Bu da görürük ki A variantındadır. Baxın, burada keçmiş zaman, burada indiki zaman. Ona görə burada da heç bir tərcümə etmədən variantı çıxarda bildik. Bəs nə deyir? Bəzi alimlərə görə global nüfus 6 milyara hal-hazırda, yəni 6 milyara yaxın olan, 6 milyara çatan global nüfus gözlənir ki, 2050-yə qədər 13 milyarı keçəcək. Bəs sual kökünə baxdıqda heç bir ipucu tapmadıqsa.
Yəni, daim bir ipucu olmalı deyə bir qayda yoxdur. Əgər sual kökündə heç bir ipucu bizə verilmirsə, o zaman variantlar düşüb zamanlar arasında gedib gələn variantları geri plana ata bilərik. Bu nə deməkdir? İngilis dilində demişdim, neçə zaman var? Əsas neçə zamanımız var? 3 zamanımız. Past, present və future. Söhbət burada aspektlərdən getmir. Əsas zamanlardan gedir. Past deməli variantlara baxırıq. Birinci tərəf past isə ikinci tərəf past olmalıdır. Present isə ikinci tərəf present olmalıdır. Nə zaman ipucu olmadıqda bir də təkrar edirəm. Future isə bu tərəfdə future olmalıdır. Əgər bunlar arasında uyğunsuzluq varsa, o variantları biz geri plana ata bilərik. İndi baxaq nümunə sualımıza. Deməli, baxırıq A variantına. Had nədir? Keçmiş zamandır. Should nədir? İndiki zamandır. Should-u modallarda keçəcəyik. Should burada indiki formasındadır. İndiki zaman formasında. Ona görə də keçmişdən gələcəyə, keçmişdən indiki zamanla uyğunsuzluq olduğuna görə, biri keçmiş, birinde olduğuna görə A variantını geri plana ata bilərik. İkinci B variantına baxarıq. Keçmiş zaman would. Would-ları bayaq demişdim. Çıxırıq hamısında. Zaman suallarında would gördükcə çıxırıq. Çünki would-ların yeri if clause-lardır, wish clause-lardır və noun clause-lardır. Aha, C variantına baxsaq, have indiki zamandadır, rises indiki zamandadır. Deməli, bu ola bilər. E variantına baxanda were keçmiş zamandadır, has indiki zamandadır. Bunu da geri plana atırıq. Have described, have verb 3 indiki bitmiş zaman, rises up isə indiki sadə zamandır. İndi cavabdan C çıxdı. Tərcümə etcək, düz tapmışıq mı? Ziyarət edən turistlər möhtəşəm bir dağ olaraq Mount dağını təsvir edirdilər. Hansı ki, suyun ortasından qalxırdı. Yəni, dağ suyun ortasından qalxırdı. Burada, baxın, bir dağ suyun ortasından qalxırsa, bu dağı təsvir edir. Yəni, dağ dünən də suyun ortasından qalxırdı. Bu gündə və sabah da. Yəni, bunun dəyişəcəyi yoxdur da. Yəni, bir şey demişdim, describe eləyəndə, təsvir eləyəndə hansı zaman istifadə edirdik? İndiki sadə zamanı. Baxın, deməli, biz düzgün cavabı tapmışıq. Digər nümunə sualımıza baxaq. Turkish series ... so popular in the Arabic world that the shows ... a boom in tourism from the Middle East to Turkey. Burada da deməli ipucumuz yoxdur. Buradan from to-dan ipucu çıxartmayın. Çünki from to-nu izah edəndə nə demişdim? From to-dan sonra zaman bildirən ifadə olmalıdır ki, bu bizə bir keywords olaraq verilsin. Yəni, from to-nu arasında keçmişə aid bir ifadə olarsa keçmiş zaman, gələcəyə aid olarsa gələcək zaman işlədirdik. Yəni, burada yer bildirir. Orta şərqdən Türkiyəyə belə tərcüm olunur. Deməli, ipucumuz yoxdur. Nə edirik? Zamanlar arasında gedib gələn variantları çıxırıq. Have var burada, indiki zaman. Və are, indiki zaman. Deməli, ola bilər. Became var, keçmiş zaman. Will var, gələcək zaman. Keçmişdən gələcəyə gedib gəlir. Yaxud da had var, have var. Keçmiş və indi. Bu da olmaz. Become var. İndi verb 1 formasıdır. Become fiilinin. Bunu became-dən qarışdırmayın. Became olsaydı keçmiş olardı. Amma become indiki zamandır. Və had var, keçmiş zaman. Bu da səhvdir. Will gələcək zamandır. Were keçmiş zamandır. Deməli, bu cavab da ola bilməz. Cavabımız burada A olacaq. Yəni, biz burada elmi bir dildə danışdığımıza görə keyfimiz istəyən kimi zamanlar arasında əgər cümləmizdə sual kökümüzdə heç bir ipucu yoxdursa, yəni keyfimiz istəyir deyə zamanlar arasında gedib gələ bilmərik. Uyğunsuzluq yarada bilmərik. Past isə past olacaq. Present isə present olacaq. Future isə future olacaq. Nə deyir? Türk serialları Ərəb dünyasında o qədər məşhur oldu ki, onun səhnələri nə idi? Drive boom partlayış yaratmaq deməkdir. Orta şərqdən Türkiyəyə qədər olan turizmdə bir partlayış yaratdı.
Üçüncü, sual kökündə zaman ifadəçisi yoxdur, amma sual kökündə bir fiil var. Fiil var. Biz bu fiili də ipucu kimi götürə bilərik. Yəni, bu fiilin zamanına uyğun digər boşluqlarımızı da doldura bilərik. Nə zaman? Başqa bir ipucu heç bir bizi həmin o fiildən ayıracaq başqa bir ipucu yoxdursa. Nümunə suala baxaq. Belə bir sualdır. He in a line of work that was dependent solely on his ability to win the trust of others and one of which very close relationship necessary. Mən burada was'u gördüm. Was bir zaman ifadəsidir, feildir və keçmiş zamandadır. Birinci cümləmə baxıram. He in a line of work. Burada bizi indiki keçmiş zamandan ayıracaq heç bir ipucumuz yoxdur. Deməli, birinci cümləmizdə past olacaq. İkinci cümləmizə baxırıq. Burada and-dən sonra başlayan one in which very close relationship necessary. Burada da bizi keçmiş zamandan ayıracaq heç bir ifadəmiz yoxdur. Deməli, ikinci boşluğumuzda past olacaq. İndi gəlin variantlı suala baxaq. Məsələn, belə bir sual verilir. Burada baxsaq, ən birinci more and more-a baxaq. More and more-a demişdik, hansı vəziyyətlərdə istifadə, dəyişən, inkişaf edən, çevrilən hərəkətlərdə. Bu zaman hansı zaman istifadə edirdik? Continuous zaman istifadə edirdik. Və həm present, həm past, həm də future continuous ola bilər. Həmçinin get bunu da yadımıza salaq. Get plus comparative, more and more, gradually, step by step, day by day sözləri dəyişən, çevrilən, inkişaf edən hərəkətlərdən bəhs edərkən istifadə edəcəkdik və bu zaman continuous zaman istifadə edirik. Deməli, birinci tərəfdə continuous olacaq. Gəlin continuous olmayan variantları çıxaq. ING-li variantları götürək. ING yoxdur burada, burada da yoxdur. Digərlərində var. Bəs bu keçmiş olduğu, indiki və gələcək olduğu necə görəcək? Burada bir is ifadəsi görürük və cümləni axıra kimi oxuyanda bizi indiki zamandan ayıracaq başqa heç bir ifadə görmürük. Ona görə də burada is affecting olacaq indiki davam edici zaman. Bəli, dördüncü isə xüsusi feillərin istifadəsinə diqqət edəcəyik. Bu xüsusi feillərimiz hansılardır? Aşağıda yazmışam və bu sabit tenslər ilə işlənir. Yəni, bu ifadələrdən birincilər pastla, ikincilər isə presentla işlənir. Yəni, hər hansı bir ipucu olsa belə, originate, evolve və emerge arise feilləri from edatı ilə işlənir. From edatı ilə işlənir və bizi pasta götürür. Past bir şeyin orijinalı deməkdir və bir cümləmizdə ipucu olsa belə originate, evolve, emerge, arise feillərini biz pastda görəcəyik. Present ifadələrə götürən feillər isə date back to, track back to, go back to, stretch back to-dur. Uzanır, dayanır deməkdir. Adətən tarixlərlə işlənir. Məsələn, velosipedin yaranması 19-cu ilə uzanır, 19-cu əsrə dayanır. Belə bir şey desək, dates back deyəcəyik. Dates back, yəni indiki sadə zamanda. Bax, orada 19-cu əsr keçmiş ifadə olsa belə, məsələn, belə bir ifadə tutaq ki, dates back to 19th century. Baxın, burada 19th century-ni görən kimi qaçıb burada date vermək olmaz. Çünki date back feili indiki sadə zamanda işlənir. Misala baxaq. Although archaeological exploration of Tibet evidence of civilization in the region back to at least 400 BC. Deməli, baxmayaraq ki, Tibetin arxeoloji qazıntıları, arxeoloji qazıntıları limitli olsa da, bu regionun mədəniyyətinə aid sübutlar eramızdan əvvəl 4000-ci ilə dayanır. Back to gördüksə, date-i nə şəkildə verəcəyik?
indiki sadə zamanda, yəni dates. Cavabımız burada D variantı olacaq. 5-ci. Zaman bağlayıcılarına diqqət eləyəcəyik. Yəni sual kökündə bizə ipucu olaraq zaman bağlayıcısı verilibsə, iki ən önəmli nöqtə var. Bunlara fikir verəcəyik. Zaman bağlayıcısının yanındakı cümlədə will, would, be going to ifadələri gəlməz. Yəni, gördüksə, siləcəyik will, would, be going to. İki dəfə yazmışam hətta. Will, be, would, be going to zaman bağlayıcılarına sonra gəlməz. Adımız kimi əzbər bilmərik. Baxın, nümunə suala. When bağlayıcısını gördük. İki cümləni bir-birinə bağlayır. Və birinci tərəfdə will-i gördük. Ona görə D variantını çıxırıq. İkinci önəmli nöqtə isə zaman bağlayıcısı zaman uyumu istəyir. Zaman bağlayıcısı zaman uyumu istəyir. Pastların tək dostu var, elə pastlardır. Presentlar isə həm presentlarla zaman bağlayıcısı ilə işlənibsə eyni cümlədə ola bilər və presentlar future-larla. Yəni zaman bağlayıcısından tutaq ki, burada zaman bağlayıcısı var. Sonra past bir ifadə gəlibsə, digər tərəfdə past olacaq. Zaman bağlayıcısından sonra present bir ifadə gəlsə, digər tərəfdə present olacaq. Zaman bağlayıcısından sonra present gəlsə, digər tərəfdə future də ola bilər. Bəs burada future olsa, necə olacaq? Zaman bağlayıcısından sonra gələcək zamanda olan bir ifadə gələ bilərmi? Gələ bilməz. Nə demişdik? Birinci pucumuz, birinci önəmli nöqtəmiz nə idi? Zaman bağlayıcısından sonra will, would, be going to, yəni gələcək zaman ifadələri gəlməz. Yəni pastlarla pastlar gələ bilər, presentla isə presentlar və future-lar gələ bilər. Əgər cümləmizdə zaman bağlayıcısı varsa. İndi qayıdaq suala. When bağlayıcısını görürük, iki cümləni bir-birinə bağlayıb. Baxın, I nöqtə nöqtə one bookla I usual go straight on the next, next. But-dan sonra artıq burada but gəlib və digər cümlə gəlir. Yəni, bu iki cümləni bağlayıb bir-birinə. Bu cümləmizin feili go feilidir. İndiki zaman verb 1-dir, indiki sadə zaman. Deməli, zaman bağlayıcısı zaman uyumu istəyirdisə, burada present-dırsa, burada da present olacaqdır. Burada future-də ola bilərdi, amma zaman bağlayıcısından sonra future will be going to və would gəlməz. Ona görə birinci tərəfdə present bir ifadə axtarırıq. Had getdi burada, was getdi. A variantında isə would. Cümləmizdə if yoxdur. Would-un nə işi var? Ona görə burada cavabımız olacaq C variantı. Birinci tərəf have finished. Present bir ifadədir. İkinci tərəfdə isə keçmiş ola bilər. Çünki indi irəliləyən dəqiqələrdə deyəcəm. But məna bildirən bağlayıcıdır və məna bağlayıcılarına bağlayıcıları sonra gələn cümləni zamanı dəyişə bilər. Bu şəkildə C variantını seçirik. 2-ci suala baxaq. Bu suala baxanda burada when gördük, when bağlayıcısı və ikinci tərəfdə gedirik will-ləri, would-ları, be going-ları silməyə. Baxırıq varianta və siləcək bir şey tapmırıq. Onda nə edəcəyik? Onda digər tərəfdən siləcək bir şeylər tapa bilərik. Yəni, when-dən həmən sonra gələn cümlədə, when-dən sonraki cümlədə will, would, be going to işlənmədiyi kimi, when-in digər cümləsində, yəni özündən sonra gələn yox, digər bu birisi cümlədə isə present perfect continuous, present continuous işlənməz. Yəni, present-lardan when-in ikinci cümləsində bir dənə present simple işlənə bilər. Digər presentları silə bilərik. When-in digər cümləsində. When-lə bağlanan cümlənin, when-in sağında olan cümlədən yox, digər cümlədən. İndi ikinci tərəfdən onları silək. Birinci tərəf. Burada birinci tərəfdə verilib. Baxın, demişdik, has verb ing olmaz. Has been verb ing, yəni present perfect continuous. Və present continuous olmaz. Ona görə E variantı və C variantını sildi. Qaldı 3 variantımız. Demişdik, zaman bağlayıcısı zaman uyumu istəyir.
Amma burada gələcəkdir, burada keçmişdir. Deməli, A variantı da getdi. Burada isə, aha, burada isə iki variantımız qaldı. B variantı və D variantı. B variantına baxanda had verb ing, had verb 3 demişdim, daima yanında nə istəyir? Had verb 3 daima yanında verb 2 istəyir. Amma B variantında was running davam edici zamanda continuous forma belə istəmir. Yəni had verb 3 varsa verb 2 olmalıdır yanında. Ona görə B variantı da getdi. Cavabımız olacaq D variantı. Had been running decided. Və dediyim kimi məna bağlayıcılarına diqqət edəcəyik. Burada because, although, where is, while, but vs. bağlayıcılarımız var ki, bağlayıcı mövzusunda öyrənəcəyik. Bunlar zaman uyumsuzluğu yarada bilər. Yəni, zaman uyumu burada pozula bilər. Yəni, sual kökündə bu iki cümləni bir-birinə bağlayarsa, birində past, digərində present ola bilər. Bu zaman qarşımıza ipucu da çıxacaqdır. Nümunə suala baxaq. I didn't care so much about my health, but now I am eating healthy foods as much as possible. Deyir, sağlığıma o qədər də diqqət etmirdim, lakin indi mən mümkün olduğu qədər sağlıqlı qidalar yeyirəm, sağlıqlı qidalarla qidalanıram. Yəni danışığımızda da deyirik, dünən belə edirdim, amma indi belə edirəm. Yəni burada but now, amma indi belə edirəmsə, deməli bu cümlə keçmişdə olacaq. Yəni keçmişdə belə idi, amma indi belədir. Bu şəkildə məna bağlayıcıları ilə zaman bağlayıcılarını qarışdırmaq olmaz. Bir də belə bir şey var ki, when 4 mövqədə işlənə bilər. When-dən demişik sonra I will, would, be going to gəlməz. Amma when hansı when-dir də ona görə? When dediyim kimi 4 mənada işlənə bilər. Sual əvəzliyi kimi, non-clause-larda və relative clause-larda bir də zaman bağlayıcısı kimi. Bunlardan sadəcə 4-dən sonra when, 4-cüdə when-dən sonra will gəlməz. Digərlərində when-dən sonra will-i görə bilərik. Məsələn, 1-ci də sual əvəzliyindən sonra when will you be here? Sən burada nə vaxt olacaqsan? Burada when sual əvəzliyi olduğuna görə özündən sonra will gələ bilər. Non-clause-larda yenə non-clause gələcək dərslərimizdə ətraflı biləcəyik. Baxın, burada when-dən sonra will gəldi. Relative clause-larda da həmçinin when-dən sonra will görə bilərik. Daha doğrusu, sonra since ifadəsinə diqqət eləyək. Since ifadəsi həm zaman bağlayıcısı, həm də səbəb bağlayıcısı kimi istifadə edilə bilər, məna bağlayıcısı olaraq. Ona görə də bunu seçməyə bacarmalıyıq. Bağlayıcılar keçəndə biləcəyik ki, since səbəb bağlayıcısı olaraq because-a bərabərdir, çünki deməkdir. Və zaman bağlayıcısı olan since zaman uyumu istəmir. Present perfect-də öyrəndiyimiz kimi since-dən sonra verb 2 gəlir. Yəni simple past bir ifadə gəlir. Digər tərəfində isə present bir ifadə olur. Bu şəkildə. Amma since-in bir istifadə yeri də var ki, gəlin bir də misala baxaq, sonra digər istifadə yerini deyəcəyik. Burada nə deməli since ifadəsini gördük. Yenə burada insaflı bir sualdır. 1960 da var. Ondan bilə bilərik ki, burada verb 2-dir. Amma yenə də since, əgər yadımıza düşsə ki, since-dən sonra daima verb 2 gəlməli idi. Yenə də bu olmasa belə, buradakı boşluqda verb 2-ni tapa bilərik. Yəni, since bir tərəfdə verb 2 istəyir, digər tərəfdə have verb 3 istəyir. Have, has, verb 3. Verb 3 diyor, yəni present perfect zaman istəyir. Baxaq görək cavablarda isə bu variant C variantı 3-ə düşübdə, C variantıdır. Bu variant sualımıza uyğun olacaqdır. Daha sonra since-in digər bir fərqini də deyəcəkdim sizə. Deməli, since hər tərəfdə past ifadədə ola bilər. Nə zaman? Since verb 2 istəyir həmişə özündən sonra
Burada had verb üçü de ola bilər. Verb üçü de ola bilər. Nə zaman? Üç cümlə olsun. Üçüncü cümləmizdə verb 2 də olarsa, bu zaman since-dən sonraki cümlədə had verb 3 ola bilər. Bu verb 2-də olan üçüncü cümləmiz axırda da gələ bilər, əvvəldə də gələ bilər. Yəni bu şəkildə. Yəni bu digər üçüncü cümləmizdə olan verb 2 həmin hərəkətin günümüzə çatmadığı üçün, yəni körpü yarada bilmir, ona görə də bu had verb 3-nə verilir. Bu az düşən testlərdə az-az rastlaşılan hallardır. Bir ya iki sual qarşınıza çıxa bilər, yəni testləri həll edərkən. Amma advanced testləri. Amma hələ ki imtahanda belə bir sual salmayıblar. Və salacaqlarını da düşünmürəm. Amma yenə də dedim ki, bilmiş olasınız. Bizim ən çox qarşılacağımız zaman strukturları bunlardır. Present, present, yaxud da present future, yaxud da past, past strukturlardır. Yəni, sual kökündə bizi zamanda zamana keçirən bir məcburiyyət yoxdursa, bir ipucu yoxdursa, bu strukturlarda qalaq. Yəni, bir zamanı o bir zamana keçid etməyək. Present formalar bunlardır. Am is are, verb bir, have has been, verb ing. Future formalar isə bunlardır. Gələcək zaman forma will, be going to. Past formalar isə was were verb ing, verb 2, had verb 3, had been verb ing-dir. Bir də uzaq durmağımız gərəkən strukturlar vardır. Hansılardır? Birinci baxaq would-lara. Would-lara. Would-ların yeri if clause-lardır. Would-ların yeri if clause-lardır. Əgər cümlədə sual kökümüzdə if yoxdursa, would-u silirik. Wish clause-lardır, non clause-lardır. Yəni cümləmizdə bu clause-lar yoxdursa, deməli burada would-un yeri yoxdur. Bu clause-ların tərkibində olsa belə, digər tərəfdə keçmiş zaman olmalıdır. Yəni am is are-la heç vaxt işlənməz. Yəni bunu gələcək dərslərimizdə ətraflı deyəcəm. Yenə bir dəfə burada da deyim ki, bilmiş olasınız. Yəni cümlədə would varsa, indiki zaman görməyimiz yaxud da digər tərəfdə də would görməyimiz mümkün deyil. Keçmiş zaman olmalıdır ki, biz orada would işlədək. Bu da if clause-larda mümkündür. Daha sonra demişdim, had verb 3. Had verb 3. Daima yanında nə istər? Verb 2 istər. Deməli, had verb 3 ilə am is are olmaz. Had verb 3 ilə have has verb 3 olmaz. Had verb 3 ilə verb 1 olmaz. Future olmaz. Hətta was verb, verb ing də olmaz. Yəni, hətta keçmiş davam edici də olmaz. Sadəcə keçmiş sadə olacaq. Bu kombinasiyonlardan da qaçırıq. Və bir də have has verb 3 was verb ing ilə heç vaxt bir cümlədə olmaz. Yəni keçmiş davam edici ilə bunu bir dənə yadda saxlayın, digərləri də mənaca yadda izah elədiyim şəkildə yadda saxlaya bilərsiniz. Bir tərəfdə have has verb 3 varsa, oradan gedin variantlarda was verb ing-ni silin. Yəni keçmiş davam edici zamanı silin. Bu qədər strategiyalarını da izah etdim. Növbəti dərsdə sualların bir neçə tens suallarına baxacağıq.